Salam hörmətli tamaşaçılar, mən Bahadur Seydov. Demədi demə kanalından yepyeni bir video ilə qarşınızdayam. Videonu bəyənsəniz, videonun altındakı bəyən düyməsini basaraq kanalımıza dəstək olmağı unutmayın. Diqqət! Sonsuzluqdan əziyyət çəkənlərə gözlənilməz təklif. Qadın xəstəlikləri doğum və süni mayalanma uzmanı Olcay Turqut tərəfindən inanılmaz endirim kampaniyası. İndi süni mayalanma hər şey daxil cəmi 3200 manata həyata keçirilir. Narın 10 ən faydalı meyvə siyahısında yer almağı təsadüfi deyil. Elmi araşdırmalar sübut edib ki, nar xolesterolu və qan təzyiqini tənzimləyir, stresdən yaxa qurtarmağa kömək eləyir. Üstəlik, antioksidant xarakteridir. Son aparılan tədqiqatlar nar yeməyin bəzi xərçəng növlərini önlədiyini ispatlayıb. Narın tərkibində təbii lif, C vitamini, K vitamini və kalium var. Afrodiziak effekti qidalardan söz düşdükdə nar mütləq ilk cərgələrdə yer almaqdadır. Nar şirəsi antioksidant xarakterinə görə yaşıl çaydan və qırmızı şərabdan daha üstündür. Çox adam nar dənələrini aradakı nazik pərdələrlə birgə yeyir. Orta hesabla bir narda 600 dənə ola bilir. Nar yağı qədim dövrlərdən bəri tibbdə geniş istifadə olunub. Bu yağ narın toxumlarından alınır. Narın toxumlarının orqanizmə verdiyi fayda çoxdur. Narın tərkibində 72 kal, 16,3 qram karbohidrat, 1,5 qram protein, 1 qram yağ, 3,5 qram lif, 11,9 qram şəkər, 14,3 mikroqram K vitamini, 8,9 milliqram C vitamini, 33 mikroqram fol turşusu, 205 mg kalium, 0,7 mg B vitamini, 31 mg fosfor var. Bəzi qədim dünya görüşlərdə nar bolluq və nəsil artırma simvolu kimi qəbul edilir. Meyvənin afrodiziak effekti olması isə son dönəmin kəşfidir. Edinburgdakı Queen Margaret Universitetində aparılan araşdırmalar testosteronun hormonunun artmasında narın önəmli olduğunu açıqlayıb. Heyvanlar üzərində keçirilən sınaqlar uğurla nəticələnib. Erraksiya prosesinin izlənməsi ehtimalları doğrulanıb. Hər il dünyada 3 milyon insanda oynaq atrofiyası aşkarlanır. Nar oynaq hüceyrələrini yeniləyən ən təbii vasitədir. Yaş artdıqca orqanizm daha çox sərbəst radikala məruz qalır və daha çox sərbəst radikal ifraz edir. Antioksidant maddələr lazımi miqdarda qəbul edilmədikdə xərçəng, ürək xəstəlikləri, damarların kirəclənməsi, yüksək təzyiq kimi xəstəliklərə tutulma ehtimalını artırır. Nar təbii antioksidantdır və qida rasionundan narı əskik etməyən insanlarda hüceyrə yenilənməsi prosesi daim baş verir. Başqa bir araşdırmalarda narın xərçəng şişlərinin yaranmasına mane olduğu kəşf olunub. Döş xərçənginin ilkin etaplarında nar ekstraktının sınağı mükəmməl nəticə verib. Belə ki, nar ekstraktı döş xərçənginin ilkin əlamətlərini nəinki inkişafdan saxlayıb, hətta tamamilə yox edə bilib. Bir sözlə, narın tərkibindəki omega-5 doymamış yağ döş xərçəngi üçün əsl manedir. Nar suyu içən kişilərdə prostat xərçəngi riskinin azaldığı da tədqiqatlar nəticəsində məlum olub. Laboratoriya şəraitində nar ekstraktının prostat şişinə təsiri öyrənilib. Nar ekstraktı uğurla prostat şişin böyüməsinə əngəl olub. Narın tərkibində qan təzyiqini tənzimləyən bioaktiv polinofol növləri var. 2013-cü ildə aparılan bir araşdırmada məlum oldu ki, nar ekstraktı yüksək qan təzyiqi olan insanlarda təzyiqi sabitləşdirmək qabiliyyətinə malikdir. Başqa bir fitoterapiya araşdırmasında cəmi 2 həftədə qida rasionundan nar daxil etməyin qanı durultduğu təzyiqi nizamlanması müşahidə olunub. Narda olan bioaktiv birləşmələr antibakterial xarakterlidir. Nəfəs borusu, həzm sistemi, dəri, daxili orqanlarda olan bir çox iltihabi proseslərin önlənməsi və aradan qaldırılmasında nar ekstraktının xüsusi yeri var. Nar yemək orqanizmdəki probiotik bakteriyaları aktiv hala gətirir. Onlar da zərərli bakteriyaları və parazitləri sıradan çıxarır. Bugün ürək xəstəlikləri dünyada rast gəlinən ən geniş ölüm səbəbidir. Nar suyu içmək arterial damarlardakı tıxanıqlığı aradan qaldırır. Qandakı xolesterolu aşağı salır. Klinik Qidalanma Qurumunun açıqladığı məlumata görə damar daralmasında nar suyu içmək faydalıdır. Qurum boyun arteriyalarından biri daralan 12 xəstə üzərində araşdırma aparıb. Bu xəstələr 2 həftə ərzində gündəlik qida rasionuna nar suyu əlavə eləyib. Nəticədə damar daralması 11%-dək azalıb. Nardakı polifenolun yaddaş pozğunluğuna da yaxşı təsir etdiyi aşkarlanıb. Tədqiqat obyekti kimi seçilən 4 ahıl insan bir ay ərzində hər ay 200 ml nar suyu içib.
ayın tamamında onlarda görmə qabiliyyətinin yaxşılaşdığı, yaddaş möhkəmliyi müşahidə olunub. Heyvanlar üzərində aparılan və davam edən araşdırmalarda isə narın Alzheimer xəstəliyi zamanı hansı effekt göstərdiyi aşkarlanır. Hələlik nəticələrin yaxşı olduğu, nar ekstraktının Alzheimer xəstəliyinin irəlilənməsinə mali olduğunu açıqlayıblar. Başqa bir araşdırma isə narın əzələ sisteminə təsirini öyrənməkdədir.